السلام عليك يا أبا عبد الله، السلام عليك يا أصهار الله، السلام عليك يا عزيز الزهرة، السلام عليك يا قريب. بسم الله الرحمن الرحيم. من بهل المتلبيم تبرزدن مهندسي عمران قطارمشم و اند لياقت تابمشم چه آغان زيارتنه يتشم. آغا صلاح بلدله قسمت العدله جلده. Ərz olsun ki, bizim Təbrizdə bir dana Quran cələsəmiz var, Ayid Ötür Qəzvini zəhmətin çəkərlə, tədrisin deyərlə. Təşrif gətirmişdilər Kərbəlaya, Hilal Əhmər tərəfindən Təbrizdən, bir xatırı Qadri Pizeşki müşərrəf olublar. İmam Həsən Miladında biz Təbrizdə getmişdik heyətə. Heyətə getməmişdən qabaq Ayid Ötür Qəzvini ilə Telegramda bahəm danışırdıq. Dedilər ki, namazdan sonra gedəcəğəm hərəmə. Deyim, gedirsən hərəmə, büyünlərimə, Kərimə Əhl-i Beytin, İmam Həsən Ağanın təvəllüdüdür. Bəlkə inşallah ağa səlah bildilər, qismət elədilər, biz də gəldik Kərbəlaya. Bayan ki, müşkülü malım var idi, bir yol, bəzi ayrı müşkülər var idi, gələnməyəcədim. Deyim ki, xob, siz gedirsiniz təhti qubbədə, dueliyin, inşallah ki, qismət olar və yetişərək ağanın qismətinə. Adi ötür, buyurdular ki, çək, mən səlamımızı yetirirəm. Və ərz edərəm ağıya ki, Təbrizdə belə deyilirlər. Mən getdim heyətə, heyətdə soxanranlıq qutuldu, heyəti Yansıyna Fatihə gedərim. Arxiyabanı ki, soxanranlığının zəhmətini çəkirdilər, soxanranlıqlar qutuldu. Əvvəli məddahımız Ayxudayı başladılar, 10 dəqiqə zat təqribən oxudular. 10 dəqiqənin vəsətində idi, əziz dostumuz anima zəhvirdilər ki, Bəhl haradasan, ərz elədim ki, mən heyətliyəm. Deyir ki, ay döhtürə bir daha zəhvir. Deyim, nəmə niyə? Deyək işi var bir ləvinə, bir daha zəhvir. Ya online ol, telegramda danış. Mən online oldum, telegramda deyim, ay dötür, buyurun, xidmətiz deyəm. Deyək ki, bir daha şumarə verirəm, danış biləsi ilə. Deyim, ax, kimdir, nə deyir, nə işi var. Deyək, sənin işin olmasın heysadına. Fəqət zəhvir gör, nə deyir. Foru da qət elədilə. Mən zəhvirdim o şumarəyə ki, ay dötür vermişdilər, olaraq ki, buyurun, mən xidmətiz deyəm, mütəllibiyəm. Buyur, ay dötür deyək, sizlə danışım. Onlar buyurdular ki, bir daha istisi gedəsi Kərbəlayə. Mən qaldım, deyim ki, feylən yox, nədir, necə? Deyir ki, bir daha şumayə istab, lütf eləyin. Mən pul döşüm, siz gedəsiz Kərbəlayə, pulunuz yoxdur. Deyim, ax, siz nə bilirsiniz, kim deyir? Deyir, mən Ayid Ötür Qəzvini ilə danışırdım, belə buyurdular. Mən istəyirəm, həzinəsini mən verəyim. Siz mənim əvəzimlə naib ziyar olasınız Kərbəladə. Müşkülüm var, gedən biləm, siz gedin, mənə də dua eləyin. Mənim üçün xidmətim yoxdur. Bir yol, feylən yoxdur, ayında da gedəcəm bir ay sonra. Bir xatirə o 3 milyonda izahı bərsazıman ilə tura verəcədim, 3 milyonda vəsiqi istəyirdilər. Bilələrini ərz elədim utana-utana ki, axı 3 milyonda vəsiqi istəyir. Deyim məsələ də, şumarə hesab ver, mən səhərçəyə tökərim. Səhərçəyə əvvəli vəxt pulu töhdülər, mən bilmirdim ki, axı nəcür eləyim, gedim, getməyim, kullan, özümün pulum yoxdur, borçlu düşüm, geyim, Kərbəlaya getməyim. Gecə heyət bir vaxt qutuldu, gəldim, o boşdan ocaq yatamamadım. O boşdan ocaq heç ələncəyə getdim, fikirləşdim ki, gedim, getməyim. Bir yol sonra deyim ki, abın nə tələbi idi, murad əst. Faslar belə deyərlər. Deyim ki, hətmən səlah bilirlər ki, gedim. O boşdanlıq sufrası inqiranında bəhanaq darırdım ki, bir cür sözüm başına açım, atama, anama ərz eləyəm ki, bir cür olubdur, mən gedim ya getməyim. Zor-zoraşı sözüm başına açdım ki, gecə bir cür oldu. Ayda ötür, bir cür dedilər, mən də zəhvirdim, bu tərəf pul döşür. İndiyə gedim, getməyim. Gördüm, baba da, mamam da bətər istiqbal elədilər ki, yox, get. Səhər çağıma əvvəli vəxt durdum, getdim nizam vəzifəyə, oradan sual elədim, gördüm, gedə bilərəm. Gəldim, pasportuma baxdım. Getdim, bancıda mədariş, bancılarımı gördüm, vəsiqə töşəcədim. İşlərini gördüm, pulu töhdüm, getdim, müzəvvizi xuruca şişvərimi aldım. Və qismət oldu, indi burada yox. O əzizimizin əllə ağrımasın ki, mənə vasitəyi feyz oldular, yetirə bilim bura. Mən onlar şeirindən deyəm. Mən iki beyt şeir var idi, o hey nəzərimə gəlirdi, hey zimzim eləyirdim dilimin altında. Elə Kərbəlaya yetişməyəm, fəqət o deyirdim. Dürənnəmi də Farsı bəynnamı da ərz elədim. Şeir budur ki, ey Kərbəla, səndəki şeş quşə məzarı, bir nə sahib ba əzəmət, həzrət-i bari, mujqan ilə Cibril silər,
olsa qubari. Ömrüm o gözəl mədfən-i asarı və qurban. Yox məndə ziyarət, yox məndə liyaqət sənə, zəvvarı və qurban. Bu şeiri tez-tez dilimin altında zəmzəm eləyirdi. Mən əvvəlinci ərbəyin, əvvəlin moridi, əvvəlin dəfə idi ki, gəlirdim Kərbəlayı, əvvəlin ərbəyin çox yapışdı biləmə. Ki, Təbrizdə rahatlıqlar ilə, rahat heyətə gedirdik, gəlirdik, biləxirə rahat tələb olmuşuq Təbrizdə. Bilirdim ki, əziyyət olacaq, inciyəcək, nə asayişimiz olacaq, nə yuxumuz məlumdur haradadır, nə qəzamız məlumdur haradayıq. Bundan belə təsmin tutduq, gəldik. Dostlar himayət rəvan elədilər, təşviq elədilər, gəl. Gəlsən, görəsən, kəsdən fəza fərq eləyir. Vəxti İran mərzindən rədd olduq ərağa, əsdən elə bir məndən kullan yüklə götürüldü. Kullan rahatlıq, əsdən ağırlıq hissəs eləmirdim. Qəza az yiyirdim, rahat idim, çox yiyirdim, rahat idim. Eşikdən içəm orada oldu, yatdıq çöldə əslən. Əsdən incimədim. Bədən də xəstə olurdu, vəli ruhum kef eləyirdi. Ruhu ilə hazdan elə bir ruhumu bir nəfərdə nəvaziş verirdi. Ərbəyin ziyarəti çox fəqladədir. İnşallah hər kəs arzusunu çəkir, hamısına qismət olsun. Hər nəsə Allah biz elə. Deyir ki, qədim zaman ki, gedərdilər, qulalardılar, qulamalardılar. Tərəf getmişdi, qula alsın. Deyir ki, gedir qula alsın, bir nəfərin söyür, deyir ki, adın nə mənədir? Deyir, nə mənə səsləsən? Deyir, nə mənə yiyəsən? Deyir, nə mənə versən? Deyir, nə mənə giyəsən? Deyir, nə mənə sən versən, o giyərəm. Deyir, harada yatasan? Deyir, harada yatıtsan? Bir yol, inşallah, rəhman bizdə o liyaqət ola ki, ağa səlah bilsə, deyək, gəlir ox, səlah bilməsə, itaat əmr eləyək. Dünən nəmi də ərz elədim xidməti üzrə, axır vida. Axır vida fəqladə sözünü açdı. Oğucu həsrətindən ağa uşaqlarına xudafisləşir. Uşaqları ki, əl çəhmir lağanə təyinlə. Bir dana, bir dana öpür və icaz istəyir geçsin. Axır vida. Mən fikirəm, İmam Süran hərəmin, pərçəmin qırmızı olması bir xatirə Sarullahı, Əbu Abdullahdır. Sarullah nə bir xatirə buyur ki, deyək Allahın qanı. Bir xatirə buyur ki, İmam Süranın xunxahı Allahdır. Buna görə qırmızı pərçəm istifadə edilir. Yox, məddah dəlləm. Vəli, söydüyüm şeyləri hifz eləmişim bəzi. Soğutunan yox, vəli dikləmə halətdə. Soğutu nəmi dönəm? Behişdi ki, eşidibsən Əli vilayətidir. Əli ədavəti duzəxtdir, darı, besə qərar. Xuda cəhəndəmi xəlq eyləməzdir əhli zəmin. Göy əhli tək eləsəydi vilayətə iqrar. Arzım budur ki, inşallah hamımız doğrudan doğrusu Əmir Əl-Möminanın vilayətinə etiqadımız olanlardan olaq və imanımız olsun, əməl eləyək. Vaqən düz deyirlər ki, behişdi ki, eşidibsən Əli vilayətidir. Nəcəfdə Əmir Əl-Möminanın hərəmin görəndə kulliyyə hərzat yaddan çıxır. Xanıvadə, Təbriz, İş, Dəs, hərzat yaddan çıxır. Əmir Əl-Möminanın qumbədin görəndə vaqən elə bir behişdəsən. Biz eləyə bilərik, əvvəl vacibatımız əməl eləyək, məhərrəmətdən uzaqlıq eləyək və ondan sonra hər nəqət eləyə bilsək, ağalar buyuranlara, əyməmiz, imamlarımız buyuranlara itaat eləyək. Hamısı iltimas duy eləyiblə biləmdən, heç biri də soğqatı ki, dünya malıdır, rəqbət dəyə yoxdur. Çünki burada olan vəsailərdən yaxçı Təbrizdə var. Hamısı ərbəyin ziyarət istəyiblə. Əlimdən gələn, hara müşərrəf olmuşam, İmam Hüseynanın hərəmə, Həzrət Əl-Fəzanın hərəminə və Nəcəfdə əlimdən gələn ərbəyin ziyarət istəmişəm hamısına. Allah cəmi arzusunu çəkənlərin hamısına qismət eləsin. İnşallah rəhmən bu liyaqətim olar ki, ərbəyin ziyarət aparam bilələrini. Şərəf bir növ rəftar eləyək ki, görsünlər ki, Kərbəla təsir qoyub. Kərbəlanın əsərin gərək məndə görsünlər ki, rağib olsunlar gəlməqə. Və əlimdən gələn təşviq eləyərəm,
himayət eləyərəm. Qonaqlıq eləsələr gedərəm, işlərəm, gəlirəm yola salmaqlarında hətmən şirkət elərəm. Görsünlər ki, İmam Hüseyn Zahirin ehtiramı var. Fəqət bu deyə bilərəm ki, pulları olsa gəlsinlər ziyarətə, olmasa borcu alsınlar gəlsin ziyarətə, olmasa hər nə cür olsa binoy gəlsinlər ziyarətə. O da eləyən məsələ, lağəl gündə bir seri ağaya salam versinlər. Çünki hədis varımız ki, salam buyuranda ağaya ziyarət yazılır. Çıxsından damdan salam versinlər ağaya ziyarət hesablanır. Adı ilə bu 2000-ci seyrimdir. Müşərrəf olurum bura. Bu hesabı ilə ki, Kərbəlayın müşərrəf oldu, onu deyə bilərsiniz. O bir hal ilə ki, onu əslən adam toç veriyə bilmirdi. Mən əslən bilmirdim ki, birdən baş çıxabılacağım. İhsas ilə ki, o cihani məni görərdi. Elə bir bəhtərin ihsas. Adam toç veriyə bilmirəm. Onlar Allahümmə əccildi vəliyə kəlfərəd. Təmam oğlar ki, Kərbəlanı görmək, fəqət olaraq dua edirəm ki, Kərbəlanı görsünlər. Heyət, tüm bizim heyətdən hər il gəlirlər bura, həmməşə Kərbəla, Kərbəla. Beşqi Kərbəlası yenə bölmüşəm, beşqi Kərbəla göz yaşı dövmüşəm. Heyətli istəmişəm, heyətdə ağa da nəzər eləyibdi, istədi, gəldik bir pavusuna. Allah hamıya qismət edəsin, inşallah, rəhmələ, rəhm gəlsin, görürsün, ağanımız. O misibət şir, üqəyə salı, orada qalayı piyadə, karvanı əsir etdi də, xeymələ otdadılar. O misibət səri ki, məsumların başına gətdilər. Fəqət deyə bildim, səlam eləyək, ya səyyəd olmuşum, hədə. İttifaqən ikisini də Ərbeyində gəlmişəm yəni. Valla, o hissi ki, Kərbəlaya varid olmaqda vardı, mənim nəzərimə. Əslən, heç kəs onu təsvir eləyə bilməz. Yəni, bir nəfər deyə bilməz ki, mən bir hissi ki, Kərbəlaya varid olmaqda vardı, şiə balası ola, onu təsvir eləyə bilməz. Yəni, o iki şiədir,
Əsən ruh bədənindən ayrılır, Kərbəlanın fəzasında bir ayrı, bir mənəvi halda dolanırıq. Ona görə onu heç kəs təsvir eləyə bilməz ki, çünki bir ayrı bir hissidir vaqəən. Onu təsvir eləmək olmaz. Müsəlmanların böyük tərin duası, duayı fərəzdir. Əvvəlin duamız odur. Doğumənlə ki, mənim nəzərimə behtərin dua odur ki, Allah hamıya öz həlalından düz arzusunu çəkənlərə də Seyyid-i Şəhədanın və Həzrət Əbülfəzlanın ziyarətini qismət eləsin. Hər yerdə Kərbəla deyirik. Kərbəlanın özündə dedim Kərbəla deyirik. Hətta mən ittifaqən bir iki saat bundan qabaq hərəmdəydik. Elə orada da deyidilər qədəm-qədəm, tabi hərəm. Elə orada da Kərbəlanın söhbəti vardı. Yəni Kərbəla, şey bir adam öz vətənində ola Kərbəlanın söhbətini eləyəcək. Kərbəlanın özündə olanda yenə də Kərbəlanın söhbətini eləyəcək. Kərbəla bizim dillərimizdən yerə düşənləri. Mən fəqət onlara bir daha o duanı eləyə bilirəm ki, hər nə mənə niyyətdə vardı, o niyyətlə ki, iltiması dua eləyiblər, Allah o niyyətdən bərabər də xeyir eləsin. Bu iki qardaşın əlinə inşallah. Mənim 3000-cü dəfəmdir acaq. Səadət nəsib olur Kərbəlaya. Əvvəl 1000-ci dəfə hamıya yuxu təkin gəlir. Və vaqəən də öcüydü. Adama arzı idi ki, gələ yetişə Kərbəlaya. Həmişə Kərbəlanın adı gələndə naxudaqı adamın gözləri dolur. Və Kərbəlaya yetişəndə əvvəl 1000-ci bar əsən nabavəranə olur adama. Eynən yuxu təkin gəlir, xaburuya aləmində olur. Lezzəti qeyri-qabili vəsbidir adam əvvəlin dəfə və heç bu adamın yadından çıxmaz. Eyni Kərbəlaya gəlmək bir cürdür ki, elə bir dərya su içsən. Adam nəhqədə içdiqca o sudan ətəşi çoxalır. Kərbəlaya bir seyri gəldin, 2000-ci seyri gəldin də 3000-ci seyri öz əlində dəyir. Cismin də ayrı yerdə olsa ruhun pərvaz eləyir, gəlir Kərbəlaya və adamın göl istəyir. Və bir cür ruhla özün yetirir Kərbəlaya. Çə aşurası oldu, çə ərbəyini oldu. Bu səadətdə mənə üşüş oldu, nəsib oldu. Kərbəla adamın yadına düşəndə, xob, neçə dana, hala məzlumiyyət İmam Hüseyn, vaqiyə Kərbəla adamın yadına düşürür. Bəli, xob, o şeyri ki, ya o nuhi ki mənim zeyhnimə gələr, budur ki, Kərbəladır vətənim, bu qərə köynə kəfənim. Və bu tədai olar mənim zeyhnimdə həmmiş. Virdi zikrimdir mənim can yaralı, can yaralı. Mənim ürək duam budur ki, vaqiyyəti İmam Hüseynin lütfi tamamilə şiələrin başından kəsilməz. Və heç vaxt da kəsilməyibdir. Xob, ili-ildən əzəməti İmam Hüseyn çoxalıbdır. İli-ildən məqam mənzələti şiə də çoxalıbdır. Elə həmini ki, elə şiə vüsətdənə ziyarət İmam Hüseyn adama nəsib olam, ondan artıq bir dua fikir eləmirəm olam. Əlbəttə, mən onların tərəfindən Həzrət Seyyid-i Şəhədanın ya Həzrəti Əbülfəzin mübarək hərəmində naib-i ziyarı yox. Və duam budur ki, ürəyim istəyirdi, hamısı da burada olalı. Və inşallah hamısına da bu səadət nəsib olur. İmam Hüseynə anda verirəm Əli Əsxərin oxlanan boğazı. İmam Hüseynə anda verirəm xanım Rüqəyyənin pərişan ürəyi, xanım Rüqəyyənin sınıq ürəyi. Eşq-i İmam Hüseyni bizlərin ürəyimizdən almaz. İmam Hüseyn adı ilə zindəcanlıq eləyək, adı-yadı eşqi ilə də dünyadan gedək.